bir çox yer ayrıcı yox. Sən gözəl gözəl mahnılar burada oxuyacaqsan inşallah. Mən bir daha... Mən bu gözəl məclisdə əhsənə qurban kəsimimə. Baldı, bax indi. Bizim bu operatorlarımızı salamlayıram və xüsusilə mən Azərbaycanın yaxşı, dəyərli rejissorlarından olan Zahar dostum Ateşi salamlayıram. Ay Zahar, xoş gəlibsən. Allah sənin canını sağ eləsin. Sən bizim qardaşımızsan, eşq olsun. Və Kürdəmirdən gələn Rəşad dostumu, Rantik dostumu Ateşi salamlayıram. Operatorlarımız, kameraman qardaşlar. Rəşad, bir olar bir dəqiqə gələsən qardaşı. Burada yaxşı mahnılar da olur, rəqslər də olacaq. Amma mən burada yeri gəlib bir şeir deyəcəm. Deməli, mən Musa Yaqub yaradıcılığına çox bağlıyam. Mən o kişiyə böyük hörmətim var. Musa Yaqubun bir külliyyatı var məndə, qalın kitabdır. Onu varaqlayırdım. Bir şeir rast gəldi mənə. Şeirin adı 5-6 günlük idi. 5-6 günlük. Elə bil, insan ki, bir işdən bezir, yorğun olur. Deyir ki, bir 5-6 günlük bir yer olsaydı gedib dincələrdim. Bax, Musa Yaqub o anda yazıb bu şeiri. Özüm də bilmirəm nəyim çatışmır. Özüm də bilmirəm çatışmır nəyim. Nədənsə təkliyə qaçır ürəyim 5-6 günlük. Əvvəlki tövr isə yaşasın şəhər. Uzaq düşəcəyəm dərdi sərimdən, incə bir yalanla çıxıb aradan, hətta qaçmaq istəyirəm əzizlərimdən 5-6 günlük. Biri var könlümü yaman sındırıb, özü yanan deyil, ha, məni yandırıb, heç onu da vecimə almayacağam 5-6 günlük. O qədər səbirli olacaqam ki, soyuq baxışlarla nadan sözünə o qədər biganə qalacaqam ki, 5-6 günlük. Duman olacağam dağlar başında, torpaq olacağam yaz yağışında 5-6 günlük. Yaşaram axşamdan gün doğanacan, sarala sarala günəş gözləyən, bir günə baxanın arzularında ya da bir qızılağac budağı olub, əcəl çiməcəyəm arx sularında 5-6 günlük. Sonra yazacağam duyğularımı. Ürəyim deyəni yazmasa qələm, özüm çevrilərəm, şeirləşərəm 5-6 günlük. Yəni ipəyləşər, çiçəyləşərəm, qovaq yarpağında küləyləşərəm 5-6 günlük. İndi bu 5-6 günlük ömür verib Allah bizə, gərək bu 5-6 günlük ömrü yaxşı yaşayasan. Mən arzu eləyirəm bizim hamımız bizə verilən ömrü səmərəli istifadə eləyək, Allah deyən kimi yaşayaq. Yaradan var Allah qarşısında səcdə eləmək mütləqdir. Sol əlli qazansan, sağ əlli payla. Onda qismətini bol eylər Allah. Quşu qəfəsdən aş, balığı tordan, sənə də dar gündə yol eylər Allah. Unutma dediyim başıva gəlsə, tovlama ceyranı tuşuva gəlsə, bəndənin bir əməli xoşuna gəlsə, bir qara qəpiyin ləl eylər Allah. Dört yanında bulaq olsa da, qızılın dağ boyda qalaq olsa da, qəzəbi tutanda kül eylər Allah. Uca Allah bu toyu mübarək eləsin. İlqar, uca Allah sən balığı xoşbəxt eləsin. Böyük kişi eləsin inşallah. Allah onu saxlasın. Və rica edirəm sizlərdən, o gül balağını bir alqışlayaqın, hə? Bir yaxşı alqışlar gəlsin. Və bu gözəl anda əziz qonaqlarımız, bizim elimizin, obamızın dəyərli sənətçilərindən olan şəxsəndən çox hörmət etdiyim Kamil dostuma ateşin salamlayıram bir daha. Kamil, xoş gəlibsən, buyur.
Kardeş hoş geldiniz. Var olasın. Buyur. Çok sağ ol Təbriz kardeşim. Var olasın. Ben de ilk önce gelen qonaqlarımızı salamlayıram. Bu güzel günde bizim sənətçi yoldaşlarımız iştirak edir. Her birini salamlayırıq. Həmişə elimizə, obamıza belə gözəl toylar nəsib olsun. İlqar qardaşımızın gözlər aydın olsun. Allah mübarək eləsin. İnşallah böyük toyuna gələk. Çox mübarək. Canıma qəst eyləyən gözünə qurban canıma qəst eyləyən gözünə qurban məni sərməst eyləyən sözünə Zülfün perişan olmasın İstesen könlüm kimi Zülfün perişan olmasın O kadar cevretmene Ah etme imkan olmasın Derdi eşkin Qəsti can etməkdə mənəm şakərə Derdi eşkin Qəsti can etməkdə mənəm şakərə İstərəm cismimdə dərd olsun Dəxi can olmasın Qoyma əqyar eyləsin Qoyma əqyar eyləsin Küyün və cəvan ey pəri Əhrümənlər maliki Mülkü Süleyman olmasın Mübdəlayın Dən yeşkəyən Həl götürməkləyən Təbiyyən Bir alqışlayalım bu çağırı Leylən alqışlayınız Müftelayı derdi eşkeyem Hel götürmekle tabi Böyle bir tedbir için bu derde derman olmasın Derleyeyir aşık cuşigarım Getirme yama Dirlən aşıq güçlüqanım qətlinə yama dedir
Allah Allah bilsə bən qıl kim peşiman olmasın. Sabra Sabra ümid vəsliylə qəm hicran ediz. Hansı bir müşküldü ki səbr ilə yasan olmasın. Yon əman əman yarım əman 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 Tay değildi, tay değildi. Sen dünyaya gelen gündü, gelen gündü. Evimizde tay değildi, tay değildi. Gülürüze arzu diley, arzu diley. İçin tay gülür mübarek, mübarek. Gülürüze arzu diley, arzu diley. İçin tay gülür mübarek, mübarek. Tay gülür, şan gülür. İçin seni toy günü mübarek, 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 mübarek. Gelin diyey mübarek. İçin bana senin bu toy günü çok mübarek. Yaraşırsan bu cahana, bu cahana. Yaraşırsan bu canana, bu canana. Kurban olum yaradana, yaradana. Seninle dünyam gülecek, gülecek. İçin toy günü mübarek, mübarek. Seninle dünyam gülecek, gülecek. Gülün toy günü mübarek, çok mübarek. Toy günü, şan günü mübarek, mübarek. İçin senin toy günü mübarek, mübarek. Senin toy günün mübarek. Allah mübarek eylesin. İnşallah böyle toyuna gelelim.